Mən toy oxuyurdum. O da oyunu oynaya ürəyi yıxıldı. Getdi. Ürəyi tutdu, getdi. O toyda. Məclisdə öldü. Elə orada da canını Bəli, orada tapışır. da canına tapışırdı. Mən bir il şokda yatdım. Bir il mən özümə gələnmədim stres. Necə stres keçirdimsə, mən bir il evdə işıq söndürməyi qoymurdum. Işıq yanılı qalırdı. Hər gün 5 dəfə təcili yardım üstümə gəlirdi. Mən nə hallara qaldım bundan sonra? Çox pis hallara. Çox. Yəni günü bu gündə o sağ olsaydı, mənim həyatım belə olmazdı. Mən bu qədər əziyyət çəkməzdim. Mən tək qalmazdım bu qədər yükün altında. Mən övladım o hala uçanda heç olmasa yanımda yoldaşım olardı. Bilərdim ki 50% ana çəkirsə 50% atası çəkir.